Hamıya salam. Son səfərki video burada qeydə alınmışdı. Demişdim mən hələ buradan lonqa girməyə tələsmirəm, çünki qiymət hələ dayanmalıdır və dayandıqdan sonra lonqa giriş qərarına gələcəm. Və bu zonaları göstərmişdim. Həmin bu qırmızı zona idi. Bura, bir də bura. Və həmin zonalara biz gəlib çatdıq. Son alqım, 3 alqım bu hissədə, bir də bu hissədə alındı. Ortalama qiymət isə hardasa 77-800 oldu. Hələ ki pozisiyadayam və long pozisiyanı bağlamıram. Hədəfimiz 80 mindir və o 80 minə biz gedib çatacağıq. Nəyin bahasına olur olsun. Hələ ki nə gözləmək olar? Gözləyirəm ki qiymət bu bloka ensin. Bir də bu bloka. Hardasa bu iki bloka qiymət enməlidir. Amma indi yox, sözsüz ki. Gözləyirəm ki bu sarı blokdan bir reaksiya alsın, sonra düşsün bura, bir də bura. Artıq bu hissələrə düşdükdə yenidən pozisiyamı artıracağam. Gəlin geosiyasi hadisələrə də biraz nəzər yetirək, çünki onlar da böyük bir rol oynayır, nəinki kriptovalyuta bazarında. İndiyənə qədər Bitcoin'in bu kanalda durmasının əsas səbəblərdən biri isə İranın irəli sürdüyü təkliflər idi. Boğazı idarə etmək və boğazda keçid pulunu Bitcoin'la həyata keçirmək idi. Bu bazar üçün sözsüz ki müəyyən bir pozitiv gözləntilər yaradır. Faktlar yox, gözləntilər. Və əgər bazar gözləntilər əsasında yüksəlişə gedirsə, burada iki səbəb var. Ya həmin gözləntilər həyata keçməlidir, yəni İranla ABŞ arasında müəyyən dərəcədə bir qərara gəlib çıxmalıdırlar, ya da ki həmin gözləntilər puç olur. Gözləntilər puç olduqda bu Bitcoin üçün çox kədərli bir nəticəyə gətirib çıxara bilər və mən bilirəm ki bu olacaq, çünki ABŞ heç vaxt razı olmaz ki İran boğazı idarə etsin və həmin boğazda keçid pulunu Bitcoin ilə həyata keçirsin. Bu mümkünsüzdür və ən əsası isə İranın nüvə proqramıdır. ABŞ həmin o nüvə proqramını İran tərəfindən ləğv edilməyini tələb eləyir. İran isə buna razı deyil. Bu xəbərləri oxuduqca başa düşürük ki, qeyri-müəyyən bir situasiyadayıq. Çünki İran öz dediyində durur, ABŞ isə öz dediyində durur və sonda bu elə bir nəticəyə gətirib çıxaracaq ki, Amerika yenidən İrana hücum etmək məcburiyyətində qalacaq və hücum etdikdə isə biz buradan belə bir qərara gəlib çıxa bilərik ki, bu həmin gözləntilərimiz puç olur. Amma nə qədər ki danışıqlar gedir və ABŞ İran üçün fikirləşmə tarixini nə qədər uzadırsa, bir o qədər də bazar üçün bu pozitiv bir aspekt daşıyacaq. Bildiklərim bu qədər. Gələn görüşlərə dək.